Milli Məclisin plenar iclasında Nazirlər Kabinetinin 2023-cü ildə fəaliyyəti haqqında hesabatı müzakirəyə çıxarılıb. Hesabatı Baş nazir Əli Əsədov təqdim edib. Yaz sessiyasının növbəti iclasında mədəniyyətlə bağlı təkliflər də səsləndirilib. Xüsusilə də mədəniyyət evləri ilə bağlı mövcud vəziyyət diqqətə çatdırılıb. Və mədəniyyət ocaqları ilə əlaqədə mədəniyyət klubları, kitabxanalar deyilmədi, kitabxanalarla əlaqədə. Dövran dəyişir. Məndə statistika var. Nə qədər kitabxanalar lazımsız oldu. Mən kitaba və kitabxanaya qarşı deyiləm. Hamımızın, sizlərin də, bizlərin də evlərimizdə böyük kitabxanalar var və s. Ancaq dövran dəyişir. Əksəriyyətimiz bugün İnternetlə və digər məsələlərlə məşğuluq. O cümlədə mədəniyyət evləri ilə əlaqədə suallar qaldırıldı. Mədəniyyət Nazirliyindən verilən məlumatlar var. Təbii bəzi yerlərdə bəlkə də biz bu məsələni ikinci, üçüncü plana qoymuşuq.